Artıq 29 ildir ki, yanvarın 20-si Azərbaycanda Ümumxalq Hüzn Günü olaraq qeyd edilir. Hər il minlərlə insan şəhidlər xiyabanını ziyarət edir. Ziyarətçilər arasında gənclərə, yeniyetmələrə, uşaqlara, hətta körpələrə də rast gəlinir. Onlar qanlı gecənin şahidi olmasalar da, bu faciə barədə evdə valideynlərindən, məktəbdə müəllimlərindən eşitdiklərini deyirlər. O vaxtlar təbii ki, mən hələ həyatda olmadığım üçün mən aləm danışdığı qədər bilirəm ki, yanvarın 19-dan 20-sinə keçən gecə Rus Sovet ordusu öz işğalçı nədənləri ilə Azərbaycana daxil olub. Təbii ki, bu xalqı sarsıtmaq, xalqa qarşı zülüm eləmək məqsədi ilə idi. Azərbaycan xalqını susturmaq idi məqsədləri. Bir gənc olaraq hamısının qarşısında baş əyirəm. Və ümid edirəm ki, onların bizə bəxş etdiyi bu gözəl Azərbaycanı biz də gələcək nəsillərə qoruyub çatdıra biləcək. 20 yanvar hadisəsi yəni bir tərəfdən Ümumxalq Hüzn Günü olsa da mənə görə bir tərəfdən də Milli Qürur Günümüzdür. Çünki bu tarixdə yəni Sovet İmperiyası kimi bir imperiyanın ordusu qarşısına əli yalın bir şəkildə çıxmaq mənə elə gəlir hər millətin, hər xalqın işi deyildi ki, bizim şəhidlərimiz bunu bacardı, bizim xalqımız bunu bacardı. Böyüklərimizdən, müəllimlərimizdən eşitdiklərimiz, duyduqlarımız bizə bəs eləyir ki, həmin tarixi necə böyük bir tarix olduğunu anlayaq, dərk eləyək. 1990-cı il 20 yanvar günü xalqımız azadlıq uğrunda canlarından keçib şəhid olmuşlar və bu gün biz onların sayəsində öz dövlətimizdə rahat və müstəqil gəzirik. İndi mən onlar üçün gül aparıram ki, onları yad eləyək. Gənclər 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Bakıda baş verən qanlı hadisəni heç zaman unutmayacaqlarını deyirlər. Onlar Azərbaycanın suverenliyi, istiqlaliyyəti uğrunda canından keçən şəhidlərin məzarlarını hər il ziyarət edirlər. Azərbaycan tarixinə öz qanlı yaddaşına yazılmış bir tarixdir. Əlbəttə ki, hər bir gənc kimi borcumdur ki, mənim də şəhidləri ziyarət etmək. Biz bunu unutmamalıyıq və biz bunu hər gün, hər il yad eləməliyik. Hər ildə gəlirəm, mən yəni davamlı gəlirəm. Biz bunu hər qan yaddaşımızdır. Bakının ən balaca sakinləri də bugün qanlı 20 yanvar şəhidlərinin xatirəsini yad edirlər. Valideynlərinin əlindən tutan bu balacalar əllərində qələmfil şəhidlərin məzarını ziyarətə gedirlər. Bugün 20 yanvardır. Mən şəhidlər xiyabanına gedəcəm. Şəhidlərin qəbrinə gül qoyacam hərəsinə. Onlar tankla girdilər 20 yanvara. Orada kimlər varsa hamısını öldürdülər tankla. Bugün matəm günüdür. 20 yanvar günüdür. Biz gəlmişik ki, şəhidlərimizi ziyarət etməyə. Müstəqil Azərbaycan Respublikasında dünyaya göz açan gənclər bu müstəqillik uğrunda canından keçən şəhidləri unutmur. Hər il şəhidlər xiyabanına xalq ziyarətinə gələnlər içərisində gənclərin, yeniyetmələrin, uşaqların çoxluq təşkil etməsi bunu bir daha sübut edir. Yaqut Tapdıq qızı Ülviyə Sabir qızı Naib Hacıyev, CBC.